Sizin adınız nə oldu? Cəvanə. Cəvanə xanım. Bəli. Burada yaşayırsınız. Bəli, bəli. Keçən içəri baxaq. Zəhmət olmasa. Gecə mənə yazmısan ki, özümü öldürmək istəyirəm. Bəli. Nə bilim, pis vəziyyətdəyəm. Həqiqətən də. Niyə? Yemisiniz nəsə? Qoyduqlarımı yediniz? Hə. Belə qoyuram evə gedirəm. Yəni tək başına gəlirəm, arada icazə alıram müdürümdən. Baxıram elə. Uşaqlar tək qoyursunuz. Məcburluqdan. Gəyə onun da pulunu kiməsə baxana verim. Elə. Bu qonşu. Hamımızın evində uşaq var. Soyucunu gündə 10 dəfə açırlar. Mən özüm uşaq olanda gündə 20 dəfə açırdım, baxırdım belə. Bax, açırlar. Bir dənə baxın, heç nə yox. 3 dənə körpə. Açırlar, heç nə. Ancaq yumurta yeyirlər bu uşaq. Ancaq belə. İşləyirsiniz? Obada Nə qədər vaxt Hətta. işləyirsiniz? 16 gündür. Nə qədər alırsınız? 400. 400 manat alırsınız. 450 manatda yeməyin bonusu. Xanım, sən niyə öptüysə ölmək istəyirəm, nə bilim? Verə bilmirəm, təkəm. Bu işə də təzə girmişəm, çatdıra bilmirəm. Yəni Xanım, sizin neçə yaşınız var? 35 yaşım var. Bu uşaqları belə evdə qoyursan, gedirsən obaya. Bəli. Tabii işləməyə məcbursan da, sən onu öz keyfini eləmirsən ki, əlbəttə ki. Məcburluqdan. Gecə mənə yazıb ki, mən də nə bilim özümü öldürmək istəməyəm, mən də narahat Həqiqətən oldum. də çox çarəsizəm. Bir tərəf biraz gözlədi, gördü daha şey eləmir, dedi verməlisən yatsıb ya. Nə qədərdir buranın kirayəsi? 250. 250-yə də heç dəymir, heç nə. 250 bir dənə bura, burada 250 nə var? 250-yə heç nə yoxdur. Bir dənə bura, yəni sizin atavız, anavız. Yox, çoxdan rəhmətə gediblər. 20 ildir, biri 6 ildir də. Siz onda belə atası nasıl böyümüsünüz? Demək olar, hə. Yəni öz başıma belə deyim ki, özüm öz ayağımın üstündə durmuşam. Sonra da yəni Rahid bacardığım verir həmişə. Sizlərdən də 5 manat 10 manat gözləyir. O da videoya 200 min baxış gəlir. 100 nəfər, 50 nəfər 5 manatdan pul atır. Ona görə də yaxşılıq indi eləyən azdır, mərdiməzar çoxdur, pislik eləyən çoxdur. Dursaq indi başımıza bir dənə iş gəlsə, ardımızca 1 milyon insan danışar. Amma yaxşılıq eləməyə gələndə nə bilim